Kurtlar Vadisi serialında Kənan Çəkic obrazını canlandırmış aktyor Orhan Aydın Azərbaycan vətəndaşı olmaq istədiyini deyib. Çinginə qızı Zeugma filminin təqdimatına görə Bakıya gələn sənətçi Günaylı günverilişində də qonaq olub. O, bu barədə proqramda danışıb. Rumıniyada yaşayıram, mən bura gələndə bu qədər inkişaf etmiş yer düşünmürdüm. Burdan cənab prezident İlham Əliyevə söyləyirəm, mənə vətəndaşlıq verin, mən burada yaşayaram, mən bu qədər mükəmməl şəhər görməmişəm, çox gözəl şəhərdir.